Angliyada Xitayğa casusluq qilish bilan ayiblangan harbiy xodim o'lik holda tepildi. Casusluq masalasimi dünyanın Xitay sistemiyotgan devletlerinin bir xatarlıki, xalqlarının şu yerdeki bir xatarlık için qanchalik rezilliklerini qilayotganligi hammamizga ma'lum bo'lgan masala. Bu qatim bunu kim joylayotgan bo'lsa, albatta Alloh bildi bunu. Bu Xitayğa casusluq qilish bilan ayiblangan Hong Kong ve Xitay için casusluk kılış bilen ayıplanıp sotlami içilgan Angliya Xan Cemiyeti Deniz Armiyası'nın sabiq azası şunlarla İçki İşlem Ministerliği İdarisi Köçmeller İşhanısının Xadimi Mesut Erikitinki Bağçılı Ülük Halde Tepilgarlıqı bu 19. May ilan kalendi 37 yaşlıq Mesut Erikitinki şu Greenfield bağçısı da paytaxt London'ninki Maidenhead bazarında oturuşuq. Şu yerdeki bazardaki Greenfield bağçısı da ölü kaldı tepilgan idi. Rayonluq saxçı idarəsi terektin ölü səbəbini cəsəd təkşürüşünün ki, məlum bulduqanlıqını otur qoyğan. İçki İşlər Ministerliği Köçmələr İdarəsi əməldarı Məsiyyə Terekt 2007-ci ildən 2010-cı ilə qədər bolğan aralıqda Angliya Xan Cəmiyyəti Deniz Armiyasında 6 il əskər bulub vəzifə ötəyənkən Terektin iqdarçılığı da bir xüsusi şirkət mi? Bir xətərlik şirkəti var kəndə. Aldın qəhəbdə Terekt Abayqa 3 tal resim. Bu Terekt bilən birgə Qi Liyongwei və Qiong Biu Yuan deyən bu iki xitay bilən birlik qoşub. Üçü dövlət bir xətərlik qanunu bir sot qıtatılıb Hong Kong istihbaratıqı yardan biriş bilən əyiblənikən idi. Bu qədim onun ölü kütəpəl dediyən yapamdı. Sotda məzgür kişilərdən çətəli istihbarat orqanları payılıq, uçur toplaş və küzütüş insanlarını. Hətta bunun bilən mi qanmay, 1-ci mayda Angliyadaki məlum bir cayğa məcburi besib giriş bilən mi, şüğullanğallıqı bilən əyiblənikən idi və kipirlik qoyub yerləkəndi. Bunun ölü kütəpəldi, qalğan işkisinin kimi ölü günərdən tepildi, ya ki qandaq oldu, əlbəttə zaman, kün, körüstüdü. Demek belki Angliya zeminini qoğdaşqa irismen istihbarat dünyasıdaki daimliq pop durduğun bir iş bilen yok tutulgan, ucuk tutulgan buluşu mümkün. Sen bizden vətənini satam sen diyeyim şekilde. Her xil işler buluşu mümkün ihtimallıq. Elbette dünyadaki her qandaq hainla, casusla ninki devletki xayirlik qığallarının akıbeti her xil şekilde şundaq ayaqlı şunu hem de. Bizden milletin açıdık ama bugünkü haberimizi belli geldik. Bu numussuzla, bu milletini karab durup, kan yığla vatkan, halkını seti vatkan, dünyanın nerede bozsa bozsun, ulanın mu aşındak, elbette devletimiz boğan basa, adaletinin cezasına uçuraydı elbette. Lekin, ula herkes bugün köranlımsın ki, bugün ceza berilmeye vatimiz, şimdi halkını bize kılıp, yap, içip, oynayıp yürümüz, ahakımızda Xitay var deyip köranlımsın. Devran, çak, neyleri çöyleydi Allah'ını, Rabbim Allah'la bilirdi. Herkes cezasız kalmaydı. Ne dünya, ne ahirette. Bu milletinin ki, hazırdan başlayıp bu mehlukla, bu milletinin casus, hainleri deyip, tamğını yap oldu Allah burun dünyada bilgen tuncu kademlik ceza bu aslında bilse bu mahlukla şermende haleti yaşaydı dünyada milletinin nefreti yıkıp yaşaydı işte cenine bir kış için bir gün rahat barakat yaşayışı mümkün ama milletinin kargışı bilen yaşaydı ertesi gün bu millet ki köç kirgen vakti de elbette cezasını hem ahiretten burun dünyada bu millet bir adı çokum. İnşallah o küllerin tez fırsatı kilişini ümit kılıç bilen Allah ömür bəlsən, ətiki günlük xəbərimizə həftə axırda həftəlik xəbərimizi görüşkəcə aman boğaçlar. Assalamu aleykum və rahmetullahi teala və barakatuhu.